Lebesine. Atilla Hüseyinli gel alkışlarla. Gel. Səbirsiz ol lan. Necəsən? Yaxşıyam. Hazırsan mı çıxışına? Bəli. Atilla sən finala keçəcəksən. Nə düşünürsən? Deyirəm bəlkə. Necə? Bəlkə keçərəm. Yəni bəxtivi sınırsan, eləmi? Tamaşaçılarına səslənərək sənə səs versinlər. Buyur. Mən Qarabağdan, bütün çiçəklərdən, Qoslu çay dərəsindən, rəqsçi olaraq Füzulinin Qayatoylu kəndindən və Göranboy Zeyvi kəndindən səs gözləyirəm. Bilirəm, bu vaxta qədər mənə səs göndərmişsiniz. Hamınıza təşəkkür edirəm. Amma mən sizə məni qalib etməyi sizə gözləyirəm. Çox sağ ol, Atilla. Neçə gün əzbərləmişdim bunu. Xatırladım ki, Atilla'nın SMS kodu 35'di. 1 səs üçün 84.01, 10 səs üçün 88.10 və 50 səs üçün 86.50-yə səs göndərin. Özü dediyi kimi onu qalib edin. Biz Atilla haqqında video süjeti bərabər izləyirik. Azərbaycanın səsi, Azərbaycan. Hüseynli Atilla Nəsimoğlu, 8 yaşı var. Bakı şəhəri Milli Konservatoriyanın tərkibində İncəsənət Gimnaziyasının fortepiano ixtisası üzrə 2-ci sinifdə oxuyur. Mən hələ bağçaya gedən vaxtlardan rəqs etməyi, mahnı oxumağı və çalmağı çox sevirdim. Buna görə də mənim anam məni İncəsənət Milli Konservatoriyanın tərkibində olan İncəsənət Gimnaziyasına yazdırdım. Bizim məktəbimizdə Azərbaycanın səsi bala yarışmasının afişası var idi. Anam onu gördü. Mənə dedi ki, sən özünü sınamaq istədiyin üçün bir yarışa girə bilərsən. Mən də çox sevindim. Çünki mən fortepiano da çal bilsəm də, həm də oxumağı da çox sevirəm. Ancaq yarım finala gələcəyimi heç düşünmürdüm. Yarım finala qədər mənə səs göndərən hər bir kəsə təşəkkürümü bildirirəm. Bu həftə verdi tapan yetmanısını oxuyacağım. Mənim SMS kodum 35. Mən anamı çox sevdiyim də ona demək istəyirəm. Nəfəsim də onunla gedir. Azərbaycanın səsi, Azərbaycan. Vətən uğrunda canlarından keçən bütün şəhidlərə və çox cavan yaşında itirdiyim dayım Şəhinə həsr edirəm. Bamyanim, brat, yetir, dönmir sə boy zəkrim, prəlicni, svoj spər, ləndaz, navik, zabım, bamyanim. Slilis na večna, kak je ta bolj.
çektim Laza çiz yaz balı Çin olmaz bir atim Atmış yasa bir dı Teşekkürler Atilla. Seni yola salırıq Şoki Moki otağına. Atilla doğrudan da bizim karşımıza sanki bir film gösterdi okumasıyla. Bu uşağda ne bileyim. Bir de mən Həcir Aminə burada təşəkkürümü bildirirəm ki, uşaqlardan bu prodüser, bu verilişin bizim layihənin prodüseri ki, belə gözəl onları, şəxsən mən Atilla'dan bilmədiklərimi indi burada, demə o gözəl piyanada ifaçısı öyrəndi. Bəli, həqiqətən də sujetlər Atilla'nın çox yüksək səviyyədə hazırlanır. Bugünkü ifasına görə mən baş əyirəm Atilla. Bəzi yenə də deyirəm müğənnilər Atilla'dan öyrənək, necə mahnının obrazına, necə elə bil ki, mahnının içində bu uşaq, nə bilim, Allah belə balalarımızı qorusun. Aydındır və istəyərdim ki, Elza xanımın tələbələrindən növbəti iştirakçı Turan Əlili gəlsin. Görək onun çıxışı hansı özəlliyə sahib olacaq. Ruslan. Bəli günay, növbəti iştirakçı hazırdır. Elza xanımın bugünə olan sonuncu iştirakçısı. Onlardan yalnız biri finala keçəcək. Söhbət Turan Əlili'dən gedir. O da namizədlərdən biridir. Xoş gördük sən Turan. Çox sağ olun, siz də xoş gördük. Necə də əhvalı ruhiyyən və ümumiyyətlə, final abu havası hiss edirsənmi ki, yəni sənin nə dərəcədə şansın var finala keçməyə? Yaxşı da abu havam, inşallah keçərəm. Təbii ki, tamaşaçıların dəstəyi lazımdır ki, sənə səs göndərsinlər. Mən bütün Azərbaycanların və rayonlarımızdan səs deyirəm. Təşəkkürlər, sənə səhnəyə yola salırıq, get hazırlaş. Mən isə xatırladım ki, Turanın SMS kodu 44-dür. 1 səs üçün 84-01-ə, 10 səs üçün 88-10-a və 50 səs üçün 86-50-yə Turana Azərsel abunəçiləri dəstək olun, SMS göndərin. Biz isə Turan haqqında video sujeti izləyirik. Azərbaycanın səsi, Azərbaycan. Əlili Turan sahib oğlu, 12 yaşı var. Bakı şəhəri Rafiq Babayev adına 25 saylı musiqi məktəbinin xanəndəli şöbəsinin 4-cü sinifində oxuyur. Musiqiyə həvəs uşaq yaşlarından başlayıb, 6 yaşında mahnılar oxuyurdum. ATV kanalında seçimləri gördüm, ən sonda bir yarışmaya qatıldım. Heç ümidim yox idi ki, bu yarışmaya qatılacam. Yarışmanın rəhbəri olan Kənan müəllimə öz...